Milli Məclisin son iclasında COVID-19 pasportlarının tətbiqi ilə bağlı müzakirələr aparılması vacibliyi bildirilib. Millət vəkili Nigar Arpadayı bəzi sahələrdə COVID-19 pasportlarının tələb edilməsinə toxunaraq deyib ki, pasportların tətbiqi uzun müddətli bir qərardır və vətəndaşların həyatına birbaşa təsir edir. Xroniki xəstəlikləri olan, allergiyası olan və ya şəxsi qərarı ilə vaksinasiyadan keçmək istəməyən gənclərimiz hal-hazırda COVID pasport olmadığına görə sağlamlıq mərkəzlərinə və bir sıra müəssisələrə daxil ola bilmirlər. Bu nə dərəcədə doğrudur? Belə qərarlar əsaslandırılmadan, müzakirə olunmadan tətbiq olunanda bunlar əlavə bürokratiyaya çevrilir. Həkim Adil Qeybullanın sözlərinə görə əslində COVID-19-u gizli keçirən, allergiyası olan şəxslərə də sertifikat verilməlidir. Amma infeksionist bununla bağlı bəzi problemlərin olduğunu deyir. Əslində immun pasportların verilməsi immuniteti göstərən insanlarda bir hüquqi sənəddir. O baxımdan da onun yəni hansı şəxslər ki, peyvənd olunur, onlara dərhal həmin pasport verilir. Antivaksin təbliğatı sürətlə getməkdədir və vaksin tərəddüdləri var kifayət qədər və bunların bəzi də əsassızdır. Lakin hazırda sertifikat yalnız COVID-19 xəstəsi kimi qeydiyyata düşən şəxslərə verilir. Ekspertin sözlərinə görə COVID-19-u gizli keçirənlərə, allergiyası və xroniki xəstəliyi olan şəxslərə sertifikatın verilməsi vəziyyəti daha xaotik vəziyyətə və sui-istifadə hallarına yol aça bilər. Nilufər Səlim, Space Xəbər.